Hər kəsə salam dəyərli izləyicilərimiz, kanalımıza abunə olub bəyənmə və paylaşmağı unutmayın. Əgər sizlər də satmaq istədiyiniz eviniz və ya hər hansı mülkünüz varsa, videoda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm öncəlik izlədiyiniz üçün, göz ağrınızı halay edin. Dəyərli izləyicilər, hal-hazırda sizlərə təqdim etməyib Qusarda yerləşir, Qusar mərkəzdə. Gördüyünüz kimi ev hal-hazırda təmirdədir. Gözəl bir həyət evidir, müasir dizaynla tikilmiş həyət evidir. Ətraflı formada indi evin ətrafını çəkib sizlərə təqdim edəcəm, sonra isə evin daxilini çəkəcəm. Ev e, bu formada da satıla bilər və tam formada yerləşdirildikdən sonra satışa çıxarılada bilər istəyə görə. Ətraflı məlumat almaq üçün videoda qeyd olunan nömrə ilə əlaqə saxlayıb daha geniş və ətraflı məlumat ala bilərsiniz. Gördüyünüz kimi bura evin arxa hissəsidir. Arxa hissəsində də müəyyən qədər geniş məsafə var. Heç bir evlə birləşik deyil. Tam müstəqil həyət evidir. Qarşı tərəfində də müəyyən qədər geniş məsafəsi var. Həyətdə bir çox ıı, olunacaq işlər var. Pisetika tikmək olar və ya manqal ıı, tikib gözəl bir həyətə dizayn vermək olar. Gördünüz ki, arxadan da və qarşı tərəfdən də giriş var. Biz hal-hazırda arxa tərəfdən daxil olduq. Yer ümumiyyətlə istil pol olacaq. Gördünüz ki, demə olar ki, bir çox işlər ə, olunub bitib. Yəni dedim ki, dəyərli izləcilər, 4 sotun içindədir bu həyət evi. Tam çıxarışlıdır. Ev isə 230 kvadratla ibarətdir. 2 mərtəbəli gözəl bir həyət evidir. Bir də qeyd edim, Qusar da mərkəzə yaxın olan bir ərazidədir. 6 otaqdan ibarətdir, 3 sanitar qovşaq var. 1-ci mərtəbədə 1 dənə, 2-ci mərtəbədə 2 dənə düşünülüb. 7 daş kürsülüdür, qoşa daşdır. Evin yaxınlığından bütün kommunal xəttlər keçir. Az öncə qeyd etdiyim kimi, e, istər bu formada, istərsə də tam formada ev təmir olunaraq açarlar sizə təqdim olunacaq. Evin çox gözəl mənzərəsi var. Hal-hazırda duman olduğundan ətrafı tam e, formada görmək mümkün deyil, amma gördüyünüz kimi ətrafı da tam yaşayışlı bir yerdir. Dəyərlisizlər, əsilən satmaq istədiyiniz eviniz varsa və ya mülkünüz varsa, istər Bakıda, istər rayonlarımızda bizimə əlaqə saxlaya bilərsiniz, gəlib çəkiliş edib kanalımıza paylaşıb daha tez açılmasına kömək edə bilərsiniz. 2-ci mərtəbədə olan otaqları gördünüz. Alanı da inşallah Allah xeyir versin, çox gözəl bir evdir. Təşəkkür etdiyiniz üçün Ətraflı məlumat almaq üçün videoda qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, özünüzə möayət.